Keçən videoda biz Atomik Vərdişlər kitabının əsas ideyası ilə tanış olduq. Bu videoda isə müəllifin öz hekayəsinə baxacağıq. Çünki James Clear'in həyatında baş verən bir hadisə onun bütün həyatını dəyişdi. Bu hadisə o hələ orta məktəbdə oxuyarkən baş verdi. Bir gün məktəbdə idman məşqi zamanı sinif yoldaşlarından biri beyzbol dəyənəyini yelləyirdi. Amma gözlənilmədən dəyənək onun əlindən çıxdı və sürətlə James Clear'in üzünə dəydi. Zərbə çox güclü idi. Onun burnu sındı. Kəllə sümüyündə çatlar əmələ gəldi. Beyni ciddi zərbə aldı. Hər şey bir neçə saniyənin içində baş verdi. Sonralar James Clear deyirdi ki, o anın özünü demək olar ki, xatırlamır. Gözlərini açanda ətrafında insanların ona kömək etməyə çalışdığını gördü. Paltarının üzərində qan var idi. Sinif yoldaşlarından biri köynəyini çıxarıb ona verdi ki, qanı saxlaya bilsin. Müəllimi isə onu tibb bacısının otağına aparmağa çalışırdı. Amma vəziyyət düşündüklərindən daha ciddi idi. Tibb bacısı ona bir neçə sadə sual verdi. Məsələn, indi hansı ildir? James Clear səhv cavab verdi. Sonra ondan ABŞ prezidentinin kim olduğunu soruşdular. O yenə səhv cavab verdi. Hətta öz anasının adını xatırlamaqda çətinlik çəkdi. Bu isə beynin ciddi zərbə aldığını göstərirdi. Biraz sonra o huşunu itirdi. Onu təcili yardım maşını ilə xəstəxanaya apardılar. Orada vəziyyət daha da ağırlaşdı. Onun nəfəs alması dayandı. Həkimlər onu süni nəfəs aparatına qoşdular. Vəziyyət çox ağır olduğu üçün onu helikopterlə başqa xəstəxanaya göndərdilər. James Clear süni koma vəziyyətinə salındı. Valideynləri isə xəstəxanada onun həyatı üçün narahatlıqla gözləyirdilər. Sonradan anası deyirdi ki, o gecə onların həyatındakı ən ağır gecələrdən biri idi. Xoşbəxtlikdən bir müddət sonra onun vəziyyəti yaxşılaşmağa başladı. Həkimlər onu komadan çıxardılar. Amma sağalma prosesi çox uzun və çətin idi. Bir müddət o hər şeyi iki qat görürdü. Normal yerimək belə çətin idi. Hətta yenidən maşın sürmək üçün aylarla gözləməli oldu. O dövrdə James Clear deyir ki, sanki həyatında hər şey dayanmışdı. Amma məhz həmin dövrdə o çox vacib bir şeyi başa düşdü. Böyük dəyişikliklər birdən baş vermir. Onlar çox kiçik addımlarla başlayır. O həyatını yenidən qurmağa çox kiçik vərdişlərlə başladı. Daha tez yatmağa başladı. Otağını səliqəli saxlamağa çalışdı. Dərslərinə daha çox diqqət ayırdı. Həftədə bir neçə dəfə idman etməyə başladı. Bu dəyişikliklər çox kiçik görünürdü. Amma zaman keçdikcə onlar böyük nəticələr verməyə başladı. Bir neçə ildən sonra James Clear universitetin beyzbol komandasında oynayırdı. Sonradan isə komandanın kapitanı oldu. Hətta universitetin ən yaxşı idmançılarından biri seçildi. Məhz bu təcrübə ona bir şeyi göstərdi. Böyük dəyişikliklərin sirri böyük motivasiya deyil, sirri kiçik, amma davamlı vərdişlərdir. Sonradan o bu mövzunu daha dərindən araşdırmağa başladı və nəticədə Atomik Vərdişlər kitabını yazdı. Bu kitab isə sonradan dünyada milyonlarla insanın həyatına təsir etdi. Növbəti videoda isə kitabın əsas ideyalarından birinə baxacağıq. James Clear izah edir ki, çox kiçik dəyişikliklər zaman keçdikcə necə böyük nəticələr yarada bilər və biz də bu ideyanı birlikdə daha yaxından araşdıracağıq.